Ermənistanın baş naziri Nikol Paşinyan sülh sazişinin tezliklə imzalanmasını mümkün hesab edir. Bildirib ki, sazişin əsas prinsipləri razılaşdırılıb, qalır bunları sülh sazişinin mətninə köçürmək. Bütün bunların fonunda Ermənistanda etiraz aksiyaları davam edir. Yolları bağlayan etirazçılarla polis arasında qarşı durma yaşanıb. Hər gün Azərbaycanla sülh sazişinin imzalanması üçün əla fürsətdir. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə, məsələ ondadır ki, sülh müqaviləsinin mətni ətrafında razılaşmalar əldə edilməlidir. O, buna ümidvar olduğunu ifadə edib. Daha doğrusu, bu razılaşmalar 6 oktyabr 2022-ci ildə Praqada, sonra Soçidə, daha sonra isə Brüsseldə əldə edilib. Sazişin əsas prinsipləri razılaşdırılıb. Bütün bunları sülh sazişinin mətninə köçürməyə qalır. Hesab edirəm ki, bu işi çox tezliklə başa çatdırmaq imkanımız var. Müqavilənin imzalanma yeri və tarixi əlavə müzakirə ediləcək başqa bir məsələdir. Ermənistanın baş naziri Nikol Paşinyan Katolikos II. Qaraginin ötən gün Sardarapatdakı memorial kompleksə buraxılmamasına da aydınlıq gətirib. O bildirib ki, Katolikos həmin vaxt kompleksdə keçirilən tədbirə dəvət olunmadığı üçün buraxılmayıb. Biz onun həmin tədbirə dəvət gözlədiyindən xəbərsiz idi. Polis orada sadəcə patriarxın öz tərəfdarları ilə birlikdə təxribat xarakterli addımlarını davam etmək istədiyini aydınlaşdırmağa çalışıb, deyə Paşinyan qeyd edib. Hökumət başçısı keşiş Baqrat Qalstanyanın onunla görüşmək istəyinə də münasibət bildirib. Paşinyan qeyd edib ki, istənilən şəxs bunun üçün müvafiq prosedurlardan keçməlidir. Ermənistan baş naziri aparatı da İrəvandakı aksiyalar zamanı qanun pozuntularına yol verən keşiş Baqrat Qalstanyan və digər kilsə xadimlərinə xəbərdarlıq edib. Bildirib ki, dövlət əleyhinə siyasətlə məşğul olan din xadimləri bunun siyasi bədəlini ödəməyə hazır olmalıdırlar. Kilsəni siyasi platformaya çevirənlər və dini xidməti siyasətlə əvəz edənlər heç kimdən üstün deyirlər və dövlət əleyhinə apardıqları siyasətin bütün bədəllərini ödəyəcəklər deyə baş nazirin administrasiyasından bildiriblər. Bu arada paytaxt İrəvanda yenidən ölkənin baş naziri Nikol Paşinyanın istefası tələbi ilə etiraz aksiyası keçirilib. Aksiya iştirakçıları yolları bağlayıb, etirazçılarla polis arasında qarşı durma yaşanıb. Vətən uğrunda tavuş hərəkatının nümayəndələri tərəfdarları ilə birgə Daxili İşlər Nazirliyinin binası ətrafına yürüş ediblər. Aksiyaçılar 2 saatdan çox Daxili İşlər Nazirliyinin binasının qarşısında dayanaraq nazir Vahe Kazaryanla görüş tələb ediblər. Bizim buradakı missiyamız bitməyib, ümidlərimiz də ölməyib, deyə keşiş Baqrat Qalstanyan bildirib. Daxili İşlər Naziri Vahe Kazaryan isə arxiyepiskop Baqrat Qalstanyanın rəhbərliyi etdiyi vətən uğrunda tavuş hərəkatının iştirakçılarının qarşısına çıxmayıb. Bunun əvəzində Nazirliyin Daxili Təhlükəsizliyi İdarəsinin rəisi Vaginak Martirasyan onlardan görüşə gəlib. O, intizam pozuntusuna yol verənlərin hamısının cəzalandırılacağını bildirib. Nigar Əhmədova, Şəlalə Qaşırınova, ATV Xəbər.